Sağlıcına müdafiəçisi olan Elnur İsmailov kariyerasına Moskva Spartakının akademiyasında başlayıb. Ardından Moldovanın Dacia, Türkiyənin Adanaspor və Trabzonspor klublarının heyətində püxtələşib. Daha sonra isə Bakı futbol klubunda oynayıb. 2010-cu ildə Azərbaycanın 17 yaşa dək futbolçulardan ibarət millisinin heyətində Avropa çempionatında çıxış eləyib. İlyas Səfərzadə sol cinah müdafiəçisi mövqeyində çıxış eləyir. Son 2 mövsümdə əvəzedici heyətin aparıcı futbolçusu olmaqla 19 yaşadakı futbolçulardan ibarət milliyə də dəvət alıb. Klubun digər yetirməsi Elnur Cəfərovla yanaşı 19 yaşlılarla Avropa çempionatının elit raunduna vəsiqə qazanan heyətin aparıcı üzvü olub. Seçmə mərhələnin hər 3 maçında start heyətində meydanda olub. Maksum Qəmbərli istər sol, istər sağ cinah müdafiəçisi kimi oynaya bilir. İlyas Səfərzadənin milli komandada olduğu dönəmdə onu məhz Maksum əvəz edib. Hazırki mövsümün ilk hissəsində istər əvəz edici komandanın, istər Xəzər Lənkiranın U19 komandasının heyətində stabil çıxışı ilə yadda qalıb.